Qanunsuz erməni silahlı birləşmələrinin üzvləri tərəfindən Xocalı rayonunun Meşəri kəndində soyqırım törətməkdə təqsirləndirilən Xaçaturyan Vaqif Tserkuzoviçin məhkəməsi başlayıb. Unikal xəbər verir ki, Yasama rayon məhkəməsinin inzibati binasında Bakı Hərbi Məhkəməsinin sədri Zeynal Ağayevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxs vəkil və tərcüməçi ilə təmin edilib. Prosesə ilkin olaraq təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Bildirilib ki, Vaqif Xaçaturyan 1953-cü ildə Azərbaycanın Xocalı rayonunun Əskəran rayonunda anadan olub. Hazırda işləmir. Daha sonra prosesdə ona hakim tərəfindən hüquqları izah edilib. Xaçaturyanın hüquqlarını vəkil Natiq Bəybalayev müdafiə edəcək. Daha sonra prosesdə zərər çəkmiş şəxs qismində tanı Xocalı rayon icra hakimiyyətinin nümayəndəsi Murad Hüseynov təmsil edib. Bundan başqa zərər çəkmiş şəxsin hüquqi varisi qismində Hüseyn Hümmətov prosesdə iştirak edib. O, Meşəli hadisələrində qətlə yetirilən Kərim Hümmətovun oğludur. Prosesdə tərəflərə hüquqları izah edilib. Vaqif Xaçaturyan məhkəmədə ağlayıb. Məhkəmə üzrə cinayət işi məhkəmə baxışı oktyabrın 17-sinə təyin edilib.